Nigaha daxil olmaq istəyənlər bilirsiniz ki, tibbi müayinədən keçir, onlardan bəzilərinin istəyi gerçəkləşməyib. Müayinə zamanı aşkarlanan ağır xəstəliklər onların nigaha girməsinə mane olub. İndiyədək nigaha daxil olmaq istəyən 65138 nəfər məcburi müayinəyə cəlb olunub. Onlar arasında 161 nəfərin sifilis daşıyıcısı olduğu məlum olub. Elmi Tədqiqat Hematologiya və Transfiziologiya İnstitutunun Talasimiya Profilaktikası Şöbəsinin müdiri Afsel Mikailzadənin sözlərinə görə, Xəstəliklər Nazirlər Kabinetinin qərarı ilə iyunun 1-dən ailə qurmaq istəyənlər məcburi müayinədən keçirməsi haqqında qərarından sonra aşkarlanıb. 65000 şəxs müayinədən keçib, onlardan 4213-ün də talasimiya daşıyıcılığı, 161 adamda sifilis, 45 nəfərdə isə spid aşkar olunmuşdur. Hətta evli olandan sonra nigaha daxil olan şəxslər də var ki, onlardan hamilə olanları da var. Hematoloqlardan onlar məsləhətləşir. Bundan sonra onlar perinatal diaqnostika mərkəzlərinə yönləndirirlər ki, orada müayinədən keçsinlər. Cütlüklərdə əsasən talasimiya aşkarlanır. Ümumilikdə Azərbaycanda talasimiya geniş yayılıb. Hazırda hər 12 nəfərdən birinin talasimiya daşıyıcısı olduğu güman edilir. İki daşıyıcının uşağının xəstə doğulma riski var. Bu risk doğuş zamanı 25% təşkil edir. Hazırda Azərbaycanda daşıyıcıların tezliyi 8%-dir. Sifilisə gəldikdə isə sifilisə yoluxanların sayının ötən ilə nisbətən artdığı bildirilir. Bu ilin 8 ayında 445 sifilis xəstə qeydiyyata alınıb. Xəstələrin sayının artmasının bir səbəbi də xəstəliyin aşkarlanması ilə bağlıdır. Belə ki, nigahdan əvvəl cütlüyün müayinəyə cəlb edilməsi nəticəsində də xəstələr aşkarlanıb və statistikanın artmasına təsir edib. Spitə yoluxanlar da Səhiyyə Nazirliyi tərəfindən qeydiyyata götürülüb.